Və beləliklə oyuna start veriləcək. Ümid edək ki, komandamız üçün hər şey uğurlu başlasın və uğurlu davam etsin. Beləliklə, qarşılaşmaya start verilir. Uğurlar Qəbələ, uğurlar komandamız. Lille komandası bugün bildiyiniz kimi oyunu digər Lille'in ikinci arenası sayılan stadionda keçirir. Lille Metropol stadionunda bu isə əsas stadion Stade Pierre-Mauroy-da müəyyən. Qazonun vəziyyətinin yaxşı olmaması ilə əlaqədərdir. Bu stadionda bildiyiniz kimi Avropa çempionatında oyunları keçirildi və elə bir neçə gün bundan əvvəl Rihanna konserti olmuşdu həmin stadionda və bununla bağlı qazon o qədər də ideal vəziyyətdə deyil. Ona görə də ikinci arenadan hazırda Lille istifadə edir. Bu stadionda 17.000 təxminə tamaşa tutumuna malik bir arenadır. Bəli, belə bir arenada hal-hazırda Qəbələ öz sınağını verməkdədir və ümid edək ki, 3-cü təsmat mərhələsindən mübarizəyə başlayan Lilə qarşı komandamız arzu olunan oyunu sərgiləməyi bacaracaq. İlk dəqiqələrdən etibarən müdafiə olunmağa çalışırıq. Rəşad Saliqov. Müxtəlif klublara Spartak bu futbolçunu icarəyə verdi, amma yəni belə bir yaşda o artıq Spartaka gəlibsə hər halda, deməli bu futbolçunun bacarığı istedadı var. Filip Ozobiç əlbəttə ki, bunu Qəbələnin heyətində nümayiş etdirmək niyyətində. Wix-in ötürməsi, Dabo indi topu qəbul etdi, Dabo irəli təklik kimi ötürmə verəcək, Zeniyo istiqamətli ötürmə, amma bir qədər bərk alınırdı ötürmə və qapıçı Səfəyov verə bilərdi. Tamamilə razıyam, bu epizodda arı ötürməsi istənilən səviyyədə alınmadı və Eniyama son anda topa yələnməyə çalışsa da onun da müdaxiləsi yetərli olmadı. Kökveskiri güclə zərbəli topu oyuna daxil edəcək. 13-cü dəqiqədir oyunda. Eniyama qapı xəttində diqqətli olmağa çalışır. Artıq bir dəfə o müdafiəçi ilə anlaşmazlıq yaranmışdı və yetərincə kobud səhvə o vermişdi. Nika topu geri ötürdü. Ricardinho yenidən Kökveskiri. Qapı qarşısına ötürmə vermək lazımdır. Yerlə ötürmə vermək lazımdır. Gol! Vernidub! Vernidub hesab açı. Vernidub ayda evdə bir dəfə gol vurur və bu golu Lilin qapısına vurur. Doğrudan da çox adi bir vəziyyətdə Vernidub hesab açdı. Qapı qarşısına ötürmə. İnanılmaz bir gol Qəbələ Fransada. Lille maçda 1-0 öndədir. Həqiqətən də Elnur, bütün demək olar ki, futbol mütəxəssislərinin bəlkə də bir çox digər otoritələrin fikirlərini yanıldan gol oldu bu gol və Qəbələ 1-0 hesabı ilə Lille qarşısında önə keçməyi bacardı. Kapitanımız Rəşad Sadiqov irəli oynayır. Bagali Dabo, Wix top gözləyənlər sırasındadır. Wix ilə oynaya bilər. Hücum istiqamətini də dəyişmək olardı. Sağ cantda artıq Zinyov hücuma qoşulur. O yaxında olan topu Rəşad Sadiqov ötürdü. Teo X, cəmi daçasında haqlı oldu X. X qapı qarşısına ötürmə vermək olardı. Amma o topu Eniyaman deyəsən başı üzərinə tora göndərmək istəyirdi, alınmadı. Bir qədər əlverişli mövqədə komanda yoldaşı var idi. O X həmin istiqamətə də ötürmə verə bilərdi. Gəlin baxaq, amma çətinliklə çatdı topa və burada bəlkə də ötürmə verə bilərdi. Edə bilmədi bunu Teo X. Amma Mirzəbəyov döyüşkən futbolçudur. Yəni nəzərə almaq lazım ki, o futbolu seçməsəydi, %100 Yunan Roma güləşi ilə məşğul ola bilərdi. Həm də Dağıstandan olduğunu əslən həmin zorunda nəzərə alsa. Bəli. Mirzəbəyov, cəhdləri yaxşıdır, ancaq sənin də qeyd etdiyin kimi bu ötürmələr istənilən səviyyədə alınmayıb. Dabo yaxşı oynadı. Zinyov qapıya zərbə və Eniyama komandasını qoldan xilasıdır Sergey Zinyov. İkinci qol vurma olardı. Bagali Dabodan əla ötürmə. Dabo maraqlıdır ki, Qəbələnin heyətində qol vurmasa da hələ ki, amma ən məsuldar ötürmə verən futbolçudur. UEFA Avropa Liqasında da ən məsuldar ötürmə verən futbolçular sırasında ön sıradadır bu oyunçu. Onu da qeyd edim ki, Elnur, son 6 qarşılaşmada Qəbələnin yalnız bir məğlubiyyəti var. 5 də qələbə qazanıb son qarşılaşmalarda. Birinci hissə yekunlaşır. Birinci hissədən sonra Qəbələ 1-0 hesabı ilə öndədir. Vitali Vernidub ekranlarınıza gəlir. 12-ci dəqiqədə bəs Kvekveskirin ötürməsindən sonra o hesabı açdı. Komandalar fasiləyə yollanırlar və Qəbələ Lildə hələ ki minimal üstünlüyə malikdir. İkinci hissədə yenidən bir gol olacaq və ikinci hissədə də komandamıza uğurlar arzulayırıq. Hələlik. Dabo, Fransalı hücumçu Mostopun gerisindədir. Onun zərbəsi ilə ikinci hissə start götürür. Rəşad Sadiqov istiqamətinə ötürmə. Sadiqov irəliləməyə çalışır. Mərkəz xətti keçir, ancaq top rəqib futbolçularda qaldı. Mendes topa yələnib irəliləməyə çalışır. Rəşad Sadiqovdan pressing var. Ancaq Benzia ikinci hissədə, ilk hissədə meydana mübarizəyə qoşulmuşdu. Və hal-hazırda da Amal Fitano qapı önünə asma eləyir. Zinyov topu cərmə edəcəsindən uzaqlaşdırdı. Sadiqa və uzaqdan qapıya cərmə. Bezatosnu yaxşı oynadı. Toxundu bu topa Bezatosnu. Güclə zərbə olacaq. Zərbə vuran futbolçu isə səhv etməmsə Koşiyaydı. Bəli, baxırıq epizodun təkə yox. Bu Koşiyaydı, bu digər futbolçu idi. Deyəsən, 9 nömrəli oyuncu. Benzia hər halda qapıya zərbə vurdu. Meydan sonradan daxil olmuş futbolçu. Ümumiyyətlə, ilk hissədə ardısı 24-cü dəqiqədə bu futbolçu meydan daxil oldu və o meydana çıxdıqdan sonra Lille-in hücumlarının kəsəri xeyli artmağa başladı. İkinci hissədə də belə görünür ki, bu futbolçu əsas Lille-in
oyunu quran futbolçularına biri olacaq. Sağcaqda cərbə edəcəsi daha bir təhlükəli ötürmə və top qapı tirlədir. Amma təhlükəli zərbə top qapıdadır. Hesab bərabərləşir. Çox təəssüf. Qapı tirlindən qayıtdı top. Əlbəttə ki, burada Bizatoslun bacardığını etmişdi. Onun artıq bir şey yox idi. Amel Kütanovun cərbə edəcəsində ötürməsi Bizatoslun və budur top qapı tirlindən qayıdan top. Mendeş tərəfindən. Mendeş hesabı bərabərləşdirir. Hücum təhlükəli alına bilər. Sağcağa ötürüldü top. Lopeş. Lopeş cərbə edəcəsi Naqlı. Lopeşin zərbəsi və son anda Stankovic. Dəri top geri qayıtdı. İndi isə Dabo top ələ keçirdi. Dabo yanında UX var və artıq biz 3 şəfəli hücuma atılırıq. Ozobic də gəlir. Dabo'nun ötürməsi TOX-ə. Amma TOX topu saxlaya bilmədi. Korsia. Korsia topu qazanır. X hücuma çıxır Lil. Yaxıddan Qəbələ futbolçuları topu oynadı. Axtetlər. Sadiqo bir əli vurur topu. Bir əldə yalansı UX və Dabo var idi. Kvek Viskiri. Rəşad top gözləyənlər sırasındadır. Kvek Viskiri rəqibindən yaxşı sıyrıldı. Ötürməni edir. Digər çox bəli. Yaxşı ötürmə verdi Bostonya və Ricardinho hücuma qoşdu. Ricardinho sol cəhətə topa nəzarət edir. Cərbə ilə açasa Ricardinho'nun ötürməsi TUX və top qapıda üstündən keçir. Bu ikinci hissədə yaratdığımız ilk təhlükəli vəziyyət idi. Ricardinho'nun ötürməsi və TUX-in başla zərbəsi amma bir qədər dəqiq olmur. Palmeri topu qəbul etdi və indi geriyə qayıtmaq lazımdır. Mirzəbəyev burada mövqe səhvini yol verib. Lilin hücumu təhlükəli alına bilər. Qapı qarşısına ötürmə. Lopeş təkrar zərbə və top qapıda aralı keçir.